Azərbaycanın hər yerində şəhidlər anılır, onlar üçün dualar edilir, onların ruhlarına dualar edilir. Onlar böyük ehtiramla yad edilir və bu şəhidimiz də istisna olmadan, bayaq Quran oxuyanlarımız gözəl Quran ayələri oxudular, hədislər dedilər, rozələr, mərsiyələr dedilər və bizim bilirsiniz, İslamda şəhid deyəndə İslamın ilk şəhidi Həzrəti Rəsulullah sallallahu əleyhi və səlləmin əmisi oğlu Əli əleyhissalamın qardaşı Cəfəri Təyyar olubdur. Və sonra Uhud müharibəsində olan Həmzə Seyyidi Şühada və sonra Əli əleyhissalam və xanım Fatimə-i Zəhra İmam Həsən əleyhissalam və bu şəhidlərin ən uca zirvəsində duran və biz hər il məhrəmlikdə onu yad edirik və yad etməklə bu bitmir, tükənmir. Kərbəla şəhidləri, şəhidlərin ağası olan İmam Hüseyn əleyhissalam. Allah dünya və ahirətdə bizi İmam Hüseyn əleyhissalamdan ayrı salmasın. Və bugün məclisinə yığışdığımız bu şəhid balamızın adı da Hüseyndir. Allah elə bu balamızı da İmam Hüseyn əleyhissalamdan məşhur eləsin inşallah. Və bugün Azərbaycanın demək olar ki, bütün ictimaiyyəti, həm dövlət başçısının özünü və onun ətrafında olanlar və bizim məxsusən bugün Müdafiə Nazirliyi, özü və onun nümayəndəsi bizim hörmətli generalımız Rasim Əli buradadır. Onun da ürək sözləri var. İnşallah sözü ona verdik. Peyğəmbər zamanından sələvət edir. Dedi ki, torpaqlarımızı müdafiəsi ilə məşğul şərəflidir ki, buyur biz şəhid verir. Torpaqları torpaq yapan üstündəki qandır. Əgər uğrunda ölən varsa vətəndir. Bəli, bu torpaqlarla vətən etmək. Hamıza başsağlığı verirəm. Yeri cənnəti olsun və Müdafiə Nazirliyi şəhidimizi Abdullah Hüseynin Elbar oğlunu buyurun və sizi bağrıma basıram. Başınızı düş tutun, qəbri rəyin var. Təşkil edin. Allah rəhmət eləsin. Allahumma salli ala Muhammed. Vətən sağ olsun. Sağ olsun vətən.